Gözdən də, qulaqdan da, bütün bədən üzvlərindən daha çox nəzarət olunmalı dildir. Buna nəzarət eləsən, göz də düzələcək, qulaq da düzələcək. Bilirsiniz niyə? İzah edeyim sizə. Gözlə elədiyimiz günahlar bir-iki xislətimizin nəticəsidir, bir-iki xüsusiyyətimizin. Qulaqla elədiyimiz günahlar elə. Göz, məsələn, gözü arasa baxmağa vadar eləyən şəhvət ola bilər, məsələn. Və yaxud da, məsələn, gedir kimsə, Allah eləməsin, vurduqsa qəzəb bizi buna təhrik elədi. Amma dil belədir ki, dilin xüsusiyyəti budur ki, bir-iki xislət yox. Dillə bütün içdə olan pis xislətlər özünü dildə göstərir. Bütün. Gözdə bir ikisi, qulaqda bir ikisi, bədən üzvlərində bir ikisi. Amma dil elədir ki, bütün içdə olan mənfiliklər dildə gəlib özünü göstərməli.